إذا مرض الإنسان، أجاب الإنسان خاصة لنارسة، من حق المسلم على المسلم عيادة المريض، يعود وأكرر عليه الزيارة. Müsəlman hamı üzərində olan haqlarından biri də odur ki, xəstəni ziyarət etsin. Lakin yəti fi vaqti ziyara. Ona amma təbii ki, ona ziyarət olan vaxtda. La yəti fi vaqti mutaaxir. Nə gec vaxtı gəlməsin. Aw vaqt ziyarat al-ahl. Yaxud ailəsinin onun yanında olan vaxtı gəlməsin. Aw vaqt tanawul ad-dawa. Yaxud dərman içən vaxtı gəlməsin. Na'am, la yutil al-baqa 'inda al-mariḍ. Həmçinin ədəblərdəndir ki, xəstəni ziyarət etdikdə onun yanında çox uzun qalmayasan. 'Inda ma yati yusallim 'alayh. Gəldiyi zaman ona salam verir. Və yəqul kəma qala nəbi sallallahu əleyhi və səlləm, yəqul la bəs təhur. Gəldiyi zaman həmçinin peyğəmbər sallallahu əleyhi və səlləmin etdiyi kimi dua edir ki, la bəs təhur deyərək dua edir. La yəzkur indəhul məut, la yuqannət min rəhmətillah. Onun yanında ölümü zikr etmir. Onu Allahın rəhmətindən ümidini üzməyə səbəb olmur. La yəzkur lehu ennu fulan min ennas mariḍ mithl hadha al-marḍ və mat. Məsələn, demək ki, filan kəs də sənin kimi xəstə idi və xəstəlikdən öldü. Belə şeylər danışmaq olmaz xəstəliklə. İzə zəhər alə insan ənəhu fi əl-qərqərə və əraad, yəni, yə'araf ənəhu meyyit, yulqqinu la ilahə illə, yəqul ləhu la ilahə illə Allah. Əgər onun halından görürsə ki, xəstə artıq can verir, canını tapşırır, ruh bədəndən çıxır, həmin vaxtda ona la ilahə illə təlqin edilir. Yəni, onun yanında yalnız la ilahə illə deyilir, la ilahə illə deyərək təkrar olunur. لا بد ان نتحقق من موته انه مات yani öldüğünü vefat ederse öldüğünden yakın olmalı ki artık öldü تغمض عينيه o zaman öldükten sonra gözleri örtülür gözleri bağlanır ويشد لحييه اما بخرقه او بغتره يعني تنفتح اجر ağzı açık kalıbsa ağzı örtülür ve baştan çenenin altından bağlanılır وتلين المفاصل تلين المفاصل يعني مثل يعني نحركها هكذا حتى تلين لا تكون Oynaqları hərəkət etdirilir, yumşaldılar ki, yəni bərkiməsin oynaqlar. Yuğassal, labud yuğassal kəmə yuğassal al-hay, yuğassal. Sağ insan qüsül alındığı kimi ona da mütləq qüsül verilir. Lakin nəsturu. Amma örtülü şəkildə qüsül verilir. İzə rəyinə minhə şey, la nəfrah əmam el-nas, nəstur aleyh. Qüsül verən adam, onu yuyan adam, əgər hər hansı bədən eybini görərsə, mütləq onu gizlətməsi ona vacibdir. Onun insanlar arasında danışması olmaz. Nəam, və yukəffən. Sonra isə kəfənlənir. Thumə yətə bihə ləl-məsid və yusallə aleyh. Sonra məsciddə gətirilərək ona cənazə namazı qılır. Yəqif el-imam əndə rəsər el-meyyid. İmam ölünü vəfat etmiş şəxsin başının yanında durur. Ar-ra's huna al-yamin və ar-rij' al-yasar. O istiqbilni huna. Naam. Baş məsələn sağ tərəfə, ayaq sol tərəfə olursa, o onun baş tərəfində durur. Naam. Ar-rijal yughassilu ar-rijal və an-nisa yughassilu an-nisa. Kişiləri kişilər yuyur, qadınları da qadınlar yuyur. Yaqif al-imam fi wasat al-mar'a. Amma qadınlara gəldikdə isə imam qadının ortasında durur cənazədə. Yukabbir Allahu akbar. Təşbir gətirir, əlləri bağlayır. Bəd hədə təkbir, yəstəizi, yubəsmil, yəqra al-fatihə. Bu birinci təkbirdən sonra, əuzu billəhi minəşədən racim, bismillahirrahmanirrahim deyərək, Fatihə surəsini oxuyur. Thümmə yukəbbir və yusalli ələl-nəbi aleyhissalatu vəssəlam, əssalal İbrahimiyyə. Sonra isə ikinci təkbir gətirir və ikinci təkbirdən sonra Peyğəmbər sallallahu aleyhi və səlləmə salavat gətirir, Allahumma salli, Allahumma bərik oxuyur. Sonra üçüncü təkbir gətirir və bundan sonra vəfat etmiş şəxs üçün dua edir. Və üstəhəbb ən yədə'u bimə varad ənin nəbi s.ə.v. Üstəhəbdir ki, sünnədə varid olan duaları etsin. Thümmə yukəbbir Allah akbar təkbirən rabiə. Sonra dördüncü təkbir gətirir. Thümmə yusəllim təslimə vəxidə əv təslimətəyin. Sonra isə bir və yaxud bir və yaxud iki tərəfinə də salam verir. Yəni, hər ikisi sünnədə varid olub. Sağ tərəfə də varid olub, sağa və sola da varid olub. Thumma bədə hədə yuqbar və yudfən məə al-muslimin. Sonra qəbir qazılır və müsəlman qəbirsanlıqda müsəlmanlarla bərabər dəfn olunur. Nəam, bədə al-qabr nəttəcəh ilə al-qiblə və nəd'u ləhu bit-təthbit. Əssəlləh subhanahu ta'ala nəthəbbitnə və yəkum, vəlləhu ələm. Sonra isə dəfn olunduqdan sonra hər kəs qibliyə çevrilir, qəbirə yanında onun qəbirdə sabit qalması üçün müsəlmanlar onun üçün dua edir. Allahdan istəyirəm ki, hər birimizi haqq üzərində sabit eləsin, düzünü Allah bilir.